Qurbanların sayını maksimal sayda azaltmaq, müharibənin müddətini qısaltmaq üçün Rusiya qoşunları kompromis ərazilərə çıxarmalıdır. Və salam, bu 24 fevraldan, yəni hücumdan əvvələ qayıtmaqdır. Bu sözləri Ukrayna Prezidenti Vladimir Zelenski Rusiya mediasına müsahibəsində ölkəsinin əsas güzəştlərini açıqlayarkən deyib. Mən başa düşürəm ki, Rusiyanı ərazini tam azad etməyə məcbur etmək mümkün deyil. Bu, 3-cü dünya müharibəsinə gətirib çıxaracaq. Mən hər şeyi gözəl anlayıram və bunun fərqindəyim. Ona görə deyirəm ki, bu kompromisdir. Hər şeyin başladığı yerə qayıdın və orada Donbasla bağlı çətin məsələləri həll etməyə çalışacaq, deyə o əlavə edib.